Salam əziz dinləyicilər, hər vaxtınız xeyir olsun. Studiyada tarixin pəncərəsindən verilişidir. Verilişi sizə mən Elşad Əliyev təqdim edirəm. Studiyamızın qonağı tarix elmləri üzrə fəlsəfə doktoru Azad Rzayevdir. Azad, mənə xoş gəlmişsiniz. Çox sağ olun. Biz Sumqayıt hadisələrindən danışdıq, Bakıdakı talanlardan danışdıq və mən hesab edirəm ki, Ermənistanda baş verənlərdən danışmağımıza da çox böyük ehtiyac var. Və bildiyimiz kimi bu 10 minlərlə insan Ermənistandan qovuldu. Yəni insan indi Azərbaycan türklərindən, Azərbaycanlılardan, Azərbaycanlıları, Azərbaycan insanları nəzərdə tuturam. Yəni bu proses 88-ci ildən 91-ci ilə qədər davam elədi. Bəli. Və bu 3 il, yəni bir həftə 10 gün çəkmədi. Bu 3 il çəkən prosesdə Sovet İttifaqının hakimiyyəti heç bir müdaxilə eləmədi. Bəli, bəli, bəli. Bunun heç səbəbləri nə idi? Səbəbləri birinci onda idi ki, Qarbaçov ümumiyyətlə Azərbaycanda, yəni aydındır bu, amma biraz açmaq. Azərbaycanda ümumiyyətlə SSR-də gedən prosesləri izləyirdi, ancaq onlara təsir göstərə bilmirdi. O deyir ki, o mexanizm əldən gedmişdi. Öz başına proseslər gedirdi. Öz başına proseslər SSR-in dağılmasına gedirdi. Və mən deyək ki, o dövrün Qarbaçovun əmrlərini oxuyanda, onun çıxışlarına baxanda mən gördüm ki, bu insan və bu insanın əmrləri gecikir. Proses gedib qutarıb bu reaksiyası, onun əmri yani, reaksiyası çox gec idi. Yəni bu o keçmiş SSR-dəki kimi çox belə güclü bir şöbələr var idi, nazirliklər var idi, onlar o proseslərin qabağını ala bilirdilər. Burada Qarbaçovun dövründə o bütün mexanizm sınmışdı, o mexanizm yox idi. Hiss olunurdu ki, nə xarici işlər naziri, nə daxili qoşunlar, nə ordu ümumiyyətlə bu proseslərə müdaxilə eləyəndə də çox gec müdaxilə edirdi. Yəni proseslər o xaotik bir Azərbaycan 3 ildən danışırıq. 3 il ərzində Qarbaçov barmağın barmağına vurmadı. Yox, nəticə o idi ki, yani. Nəticə o idi ki, o boyda Ermənistandan, Dağlı Qarabağdan 3 il az vaxt deyil də, yəni demək istəyirəm. Deməli Qarbaçov qərəz də ola bilər də. Qərəzliyi də var idi. Sonra biz sizlə danışanda bildik ki, danışdı ki, o vaxt Qarbaçovun həyat yoldaşına da yaxşı hədiyyələr eləmişlər. Yəni açıq aydın Qarbaçov erməni tərəflərdir. Çünki azərbaycan biz deyəndə ki, bəli, Qarbaçovun hadisələr reaksiyası gecikirdi. Məsələn, bunu dinləyici belə anlaya bilər ki, oradan ilk bir qrup insan qovulanda bir ay sonra Qarbaçov bir reaksiya verir. Axı 3 il ərzində reaksiya verməyib. Verməyib. Deməli burada açıq bir qərəz var. Bəli, qərəzli var idi. Bəli, qərəzli var idi. Lazım olsaydı o mühəndisdə Ağdam yolunda iki Azərbaycanlı öldürülmüşdü, birinci bəli, bizim bəli şəhidlərimiz. Bax, onda qanun qüvvəyə minsəydi, öldürən insanları cəzalandırsaydılar, özürlər ki, heç nə yox. Azad müəllim, deməli indiyəcən danışdığımız mövzular, məsələlər belə çıxır ki, Sovet İttifaqının süqutuna gətirib çıxartdı. Bəli. Sonda Sovet İttifaqı 91-ci ildə bəli, çöktü. Bundan sonra yəni respublikalar müstəqilləşdi və bizə maraqlı olan özümüz, bir də Cənubi Qafqaz respublikaları deyə. Burada nə baş verirdi Cənubi Qafqazda Sovet dağılandan sonra? Yazılar da var, əsərlər də var, məqalələr də var. Yəni 20 yanvarı biz hər tərəfli öyrənmişik. Amma 20 yanvar onu göstərdi. Nəticəsi nə oldu? O 20 yanvar onu göstərdi ki, insanlar doğrudan da Komünist Partiyasına və SSR-yə inamları itdi. Hamı başa düşdü ki, bu hökumət, yəni söhbət SSR hökumətindən gedir. Öz xalqını tapdalamağa hazırdı. Hakimiyyəti saxlamaq. Bəli, hakimiyyəti saxlamaq üçün. Bunlar həm energobloku partlatdılar. Kim partlatdı? Onlar partlatdılar ki, Azərbaycanlıları qorxutsunlar. Necə vaxtı ilə Bolşeviklər 31 martda Azərbaycanlıları 1910-da qorxutmaq istəyirdilər. Həmin proses idi. O vaxt xalq cəbhəsi yaranırdı
Və onlar Moskvaya xəbər verirdilər ki, bəs Xalq Cəbhəsi ümumiyyətlə Komünist Partiyasını devirib, özü hakimiyyətə gəlmək istəyir. Yəni, buradakı rəhbərlər bacarmırdılar. Vezirov bacarmırdı onu. Ümumiyyətlə, Vezirovun birinci katibin, birinci katib vəzifə qoyulması səhv addımı idi. Vezirov nə Azərbaycanda olan səfir idi. Pakistanda səfir idi. Bəli, Pakistanda səfir idi. Yəni, o Azərbaycanda nə gedən prosesləri izləyə bilirdi. Nə bir Azərbaycanca mükəmməl danışa bilirdi. Respublikadan uzaq düşmüşdü o. Yəni, onun bura təyin olunması bu prosesləri daha da... Yəqin ki, səbəb insanı, idarə olunan idi da tam. Əlbəttə ki, Moskvaya həmişə elə olur. Sadiq idi, həmişə idarə olunan olur. Idi. Moskvaya elə bir insan lazım idi, onu idarə... Moskva onu idarə eləsin. Bəli. Yəni, Vəzirov, yadımızdan çıxmış mı Vəzirov o vaxt deyirdi, yəni, ermənilər başlayıblar qayıtmağa Bakıya və s. Yəni, o axıracan dərk eləmirdi. Mən 100% əminəm ki, o vaxt Heydər Əliyev deyək ki, rəhbər vəzifədə döyürdü. Heydər Əliyev 87-ci ildən biz bilirik ki, pensiya göndərilmişdi. Heydər Əliyev o prosesləri izləyib başa düşürdü ki, SSR-i dağılır. Və ağıllı rəhbər o dövrdə Komünist Partiyasından SSR-dən yapışmamalıydı. Ağıllı, təbii çıxdı da Komünist Partiyası. Ağıllı, çıxdı. Ağıllı rəhbər öz xalqından yapışmalıydı. Bəli. Onu biz Heydər Əliyevin simasında gördük. Yəni Komünist Partiyası da müvəqqəti ola bilər. SSR də müvəqqəti oldu. Xalq, Azərbaycan daimi. Xalqı daimidir. Bax, Vezirov bunu başa düşmür. Niyə görə? Mən yenə də sizə deyirəm ki, Vezirov siyasətçi deyildi. Sonra da, ondan sonra da gələn mütəllibi biz bilirik. Həm də siyasətçilər də cürbəcür olur da. İcraçılar var, təşəbbüsçülər var, yəni müstəqillər var. Yəni, aydındır. İcraçı idi bu adam. Da, icraçı idi. Onu götür, bunu qoy, belə deyir də. Düzdür, düzdür, düzdür. Ancaq mən yenə də deyirəm ki, xalq hərəkatına rəhbərlik eləmək, xalq hərəkatını düz istiqamətə yöndərmək hər rəhbərin işi deyil. Biz bunu gördük, təbii, biz bunu gördük. Və SSR-in dağılma prosesi ancaq Azərbaycanına toxunmurdu axı. Burada 15 respublika var idi. Bütün respublikada bu müstəqillik inamı var idi və çalışırdılar və biz çox yaxşı bilirik ki, Belavəş Belavezhski Puşşada yığılan Ukrayna və Ukrayna Belarus və Qazaxıstan. Yox, Ukrayna Belarus və Rusiya vaxtı ilə nəyə görə? Qazaxıstan sonra. Nəyə görə? Vaxtı ilə 1922-ci ildə yaranan SSR-i 3 respublikalar, 4 deyə biləri, Zakafqaziya Federasiyası idi, Ukrayna idi, Belarusiya idi, bir də Rusiya idi. İndi Zakafqaziya Federasiyası yox idi 91-ci ildə. Ona görə bu 3 respublika, Ukrayna, Belarusiya və Rusiya faktiki SSR-yə xitam verdilər. Onlar xitam verdilər və təzdən SNG yaratdılar. Ancaq bu tarix göstərdi ki, yox. Bu artıq SSR-i dağıldı, bəli. SSR-i dağıldı və bu çox mühüm bir proses idi. Təsəvvür edin ki, dağılan ölkə, dağılan ayrı-ayrı olan respublikalar uzun müddət, 70 ilə yaxın bir-birlərinə bağlı idi. İqtisadiyyatları bir-birinə sıx əlaqəli idi. Sıx əlaqəli idi. Sonra siyasət ümumi siyasət gedirdi. İndi SSR-in dağılması ilə faktiki bu respublikalar özləri milli maraqlar fərqli idi. Maraqlar, bəli, milli maraqlar fərqli idi. Və burada əlbəttə ki, müstəqilliyi qazananda milli maraqlar eyni ön plana çıxırdı. Təbii. Ön plana çıxırdı. Və respublikalar indi bu o çox mühüm bir şəraitdə o təsəvvür edin ki, gərgin bir havada, gərgin bir okeanda məcbur olurdular ki
özləri üstünlər. Bir-birlərdən yapışa bilməzdilər. Aydındır. Əvvəllər bir-birlərini... Çünki artıq maraqlar da fərqlidir. Maraqlar da fərqlidir. Bəli, istiqam. Ancaq biz çox yaxşı bilirik ki, mütlə və bütün respublikalar bunu yaşadı. Pribaltika respublikaları biraz az yaşadı. O birisilər biraz... Onlar həm də iqtisadiyyatda... O 40-cı illərdə girmişdilər də. İqtisadiyyatda mütlə problem yaranacağı idi. Ona görə ki, bu respublikalar SSR-i o vaxt, SSR-in o vaxt rəhbərləri elə Lenin özündən başlayaraq və sonra Stalin, Xruşov, Brejnev və s. Bunlar çalışırdılar respublikaları bir-birlərinə bağlasınlar. Ki iqtisadi SSR-in məqsədi buydu. Bəli, SSR-in məqsədi o idi ki, sıx bağlasınlar ki, hansısa respublika birdən istəsə ayrılmağa, o tək yaşaya bilməzdi. Təbii. Ona görə ki, biz təsəvvür edin, bizim biz SSR-dən ayrılanda bizim qənd ehtiyatlarımız yox idi. Qəndi Azərbaycanda qənd istehsal olunmurdu. Qənd ancaq başqa respublikadan, Ukraynadan gəlirdi, Kubadan gəlirdi. Yəni elə bir şeylər var idi ki, onu onsuz yaşamaq mümkün deyildi. O siyasət idi. Həm qənd misalında o gələn şeydən daşı, həm də ixrac olunan hara ki mal ixrac edirsən, o bazarı da itirirsən. Bazarı da itirir də əlbəttə yəni ki. Yəni tək ithaldan getmir. Deyək ki, nefti götürək. Bizdə neft ixrac olunur. Ancaq neft avadanlığı Ukraynadan gəlirdi. Deyək ki, başqa respublikadan gəlirdi. Sonra neft kəmərləri başqa respublikadan gəlirdi. Yəni biz məcbur idik, onlara təbii, bağlı idik. Təbii, təbii, yəni bu təbii, çox təbii. Ciddi siyasi və iqtisadi problemlər SSR-in dağılması yaratdı. İdealda necə olmalı idi? İdealda bu respublikalar artıq müstəqil olandan sonra həmin münasibətləri, əlaqələri bərpa eləməli. Bərpa eləməli idi. Onun bəli. Üçün də zaman lazım. Bəli, idi. Zaman lazım idi. Və bizi Qarabağ problemi imkan vermirdi buna. Mən ona görə deyirəm ki, SSR-i dağılanda başqa respublikalı nisbətən yüngül bu məsələni bu məsələyə yaxınlaşdılar. Amma Azərbaycanda bu Qarabağ problemi bəli, daha da bizim çətinləşdi. Idi, bəli, daha da biz müharibə aparırdıq. Faktiki biz paralel biz müstəqilliyimizi qazananda biz ermənilərlə müharibədə idik. Nəyə görə biz bu vəziyyətə düşdük? Mən 93-cü ili deyirəm. SSR-i ordusu yoxdur. SSR-i öz ordusunu çıxartdı. Azərbaycan öz ordusunu yaradır. Mütəxəssislərimiz sıfırdan belə deyir. Bəli, sıfırdan. Mütəxəssislərimiz yoxdur və s. Hərbi texnika. SSR-i öz texnikasını çıxardanda çoxsun elə vəziyyətə gətirdi ki, biz onu istifadə edə bilmirik. Yararsız alasaldı. Salıb çıxırdılar, bəli. Azad müəllim, bu söhbətimiz elə gedir ki, yəni sualdan sual doğur. Ermənistan bu işğalçılıq müharibəsi Azərbaycanın iqtisadiyyatındakı təsirləri nə idi? Yəni bilirsiniz, biz burada iqtisadi məsələlərdən danışdıq, bir balaca bunları açaq. Bilirsiniz, ümumiyyətlə 89, 88, 89, 90-cı illərdə Azərbaycan iqtisadiyyatı çox pis vəziyyətdə idi. Nəyə görə, Əşər müəllim? Birincisi, bu biz çox yaxşı bilirik, əvvəl mitinglər başlayanda bunlar hansı tələblərlə başlamışdı. Sonra mitinglər başladılar tətilə keçməyə. Tətil də nə idi? Tətil yəni müəssisə işləmir. Biz gözləyirik ki, bax, hökumətə bir həftə vaxt veririk. Bir həftə tətildir, bir həftə işləmirik, ya üç gün işləmirik. Gözləyirik ki, bizə hökumət nə cavab verəcək. Amma istehsalat durur axı. İstehsalat durur, bəli. İstehsalat, bəs mən ona görə deyirəm ki, vəziyyət, iqtisadi vəziyyət çox çətin idi. Çox çətin idi və bu vəziyyətdən əlbəttə ki çıxmaq üçün müəssisələri təzdən işlətmək, insanları yəni o mitinglərdən evə yox deyək ki müəssisələrə göndərmək lazımdır və s. Amma məsələ həll olunmurdu axı. Məsələ həll olunmurdu. İnsanlar axıracan gözləyirdilər və mənim heç yadımda deyil ki hansısa bir tələb tətildən sonra hansısa bir hökumət tərəfindən, Komunist Partiyası tərəfindən hansısa bir tələb, yaxşı, tələb eləyirdilər ki
xalq cəbhəsinə icazə versinlər, yaxşı cəbhə yarandı. Ermənilərlə müharibə gedirdi, deməli ordu yaradılmalı idi. Azərbaycan hələ müstəqil deyildi ki, öz ordusunu yaratsın. Yəni burada ciddi bir problemlər çıxırdı. Biz də ona görə birinci ermənilərə qarşı müharibəni aparan ayrı-ayrı qurumlar idi, ayrı-ayrı deməli Bayviklər idi, böyle silahlanmış. Könüllülərdi. Könüllülər idi. Bəli, idi bunlar. Azad müəllim, biz müstəqilliyimizi bərpa eləyəndən sonra təbii ki, hər şey dəyişdi. Bəli. Köhnə əlaqələri bərpa eləmək üçün böyük bir, çətin bir məsələ durdu önümüzdə. İqtisadiyyatımızda bu ermənilərin müharibədən sonra iqtisadiyyatımızın müəyyən tənəzzülündən danışa bilirik. Bütün bunların fonunda biz yeni siyasi sistemi keçdik. Bəli. O dövrdə. Bu necə baş verdi? Nə oldu? Neynədilər? Birincisi əlbəttə ki, Rəşad müəllim, biz 91-93-cü illərdən danışmalıyıq. 91-93 illər Azərbaycan tarixində çox çətin bir illər oldu. Təbii, yaşamışıq. Bu, bəzi çətinliklərdən biz danışdıq. Amma bax, çox vacib bir məsələ Respublikanın başında səriştəsi olmayan insanların durması idi. O çox, mənə elə gəlir ki, o ən vacib məsələ idi. Yəni, Əmi Təllibov, bilirsiniz ki, ilk prezident seçilən Əmi Təllibov idi, sonra Əbülfəz Elçi Bey, bu dövr göstərdi ki, adi dövr dövrdü bu. Yəni, ola bilsin ki, Azərbaycan tarixında yüzilliklərlə bu dövr təkrar olunmasın və mən çox istəyərdim ki, olunmasın. Yəni, bu keçid dövrü ən ağır dövrdür. Mən indi sadaladıq da sizinə, istəyirin necə qurum idi, iqtisadiyyatı, siyasəti və s. Təsəvvürün ki, bu qurum dağıldı. Adi insan, mən indi özüm bir qənaətə gəlirəm ki, adi insan o vəziyyətdə Azərbaycanda rəhbəri eləyə bilməzdi. Adi insan. Yəni o şəraitdən çıxmaq üçün bəli, çox böyük bir təcrübə ehtiyac var. Ki, təcrübə lazım idi. Uzaq görənlik lazım idi. Moskvadan ümumiyyətlə əl çəkib, ancaq siyasəti aparan bir insan lazım idi. Dünya görüşü ancaq Azərbaycanda yox. Axı, gələn insan Azərbaycanda SSR-nin tərkibində yoxdur. Azərbaycan müstəqildir. Müstəqil siyasəti apara bilən bir insan olmalıydı. Müstəqil siyasət. Və 91-93-cü illər göstərdi ki, Azərbaycanda belə bir insan ancaq Heydər Əliyev idi. Nəyə görə 1993-cü ildə Heydər Əliyevin qayıtması ilə bu məsələlər başladılar bir-bir həll olunmağa. Heydər Əliyevin həm təcrübəsi, həm dünya görüşü, həm Azərbaycanı çox yaxşı bilməsi və biz yadda çıxarmayaq. 90-93-cü illər Naxçıvanda Heydər Əliyev apardığı siyasət, o faktiki bir Azərbaycanda İslahatların aparmasının başlanması idi. Laborator şey. Bəli, təcrübə kimi. Bəli. Biz yaddan çıxarmamalıyıq ki, test. Bəli, Naxçıvan o dövr blokadada olan dövrdə həm İranla, həm Türkiyə ilə əlaqələr yaradıldı. Ordu başladı yaranmağa. Sonra SSR-yə qarşı Muxtar Respublikasının adından Sosialist Respublikası adı götürüldü. İlk dəfə milli bayraq qalxdı və s. Yəni bax, bu idi müstəqil Azərbaycanın yavaş-yavaş yaranması. Amma çox əfsuslar olsun ki, mərkəzdə, Bakıda bu proseslər çox zəif gedirdi. Bakıda bu proseslər həm ermənilərlə aparılan müharibə buna imkan vermirdi. Həm də əlbəttə ki, rəhbərliyə gələn insanların səriştəsi olmaması. Vəziyyət, mən yenə də deyirəm, ola bilsin ki, o dövrün rəhbərləri başqa dövrdə çox yaxşı Azərbaycana rəhbər eləyə bilərdi. Ancaq bu dövr tam başqa insanı tələb eləyirdi. Və Allahımıza şükür eləyirik ki, bu
Heydər Əliyev var idi və 93-cü ildə o gəlib Azərbaycanı bu vəziyyətdən çıxartdı və müstəqil Azərbaycanı. Belə yadıma gəlir ki, Milli Məclis bir nümayəndə heyəti hazırladı və onu yolladı Heydər Əliyevin yanına da səhv eləmirəm. Bəli, bəli, bəli. Əziz dinləyicilər, vaxtımız burada sona çatdı. Xatırladım ki, studiyamızın qonağı tarix elmləri üzrə fəlsəfə doktoru Azad Rzayev idi. Azad, mənim maraqlı söhbətə görə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Gələn həftə eyni gündə, eyni saatda görüşmək ümidi ilə salamat qalın.